tikinti işleri M6, Hacı Qabul, Bəhrəmtəpə, Mincivan, Ermənistanla dövlət sərhədi avtomobil yolunun 61,4 kilometrlik Horadiz Zəngilan hissəsində həyata keçirilir. Üçüncü texniki dərəcəyə uyğun yenidən qurulan yolun torpaq yatağının eni 12 metr təşkil edir. Tikinti işlərinin vaxtında yekunlaşdırılması üçün əraziyə lazım sayda işçi qüvvəsi və texnika cəlb olunub. Horadiz Zəngilan avtomobil yolu Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları arasında icra olunan və işğaldan azad edilmiş ərazilərimizin sosial-iqtisadi inkişafında mühüm rol oynayacaq yol infrastrukturu layihələrindən biri sayılır. Yol boyu mövcud asfalt-beton örtüyünün kənarlaşdırılması, qazma, tökmə işləri, yol yatağının və yol əsasının tikintisi, suların ötürülməsini təmin etmək məqsədilə müxtəlif ölçülü su ötürücü borular inşa olunur. Körpülərin təmiri, həmçinin kommunikasiya xətlərinin köçürülməsi işləri görülür. Günay Sevinç, Səkinə Bababəyova, ATV Xəbər.